vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Hər birinizi Kisal İnternet Televiziyasının efirindən salamlayıram. Efirdə siyasi baxış verilişini izləyirsiniz. Əziz tamaşaçılar, bugün də ölkə gündəminə müraciət edəcək. Gündəmi Milli Məclisin deputatı Ceyhun Məmmədovla müzakirə edəcək. Ceyhun müəllim, xoş gəlmişsiniz. Xoş gördük sizi studiyamızda. Ceyhun müəllim, bildiyimiz kimi Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev yanvar ayının 30-unda Gəncə şəhərinə səfər etdi və burada bir neçə açılışlarda iştirak etdi, eyni zamanda infrastrukturla yaxından tanış oldu və Azərbaycan Dövlət İnformasiya Agentliyinə Azərtaca geniş şəkildə müsahibə verdi. Mən müsahibəyə keçid almadan öncə orada görülən işlərlə bağlı istərdim sizin fikirlərinizi öyrənək ki, Gəncə şəhərində bugün görülən işlər nəyi göstərir və ümumiyyətlə aparılan infrastruktur layihələr hansı perspektivlər vəd edir? Ümumiyyətlə, biz bugün əsas diqqətin Qarabağa yönəldiyi bir dövrdə görürük ki, cənab prezident eyni zamanda digər bölgələrə də xüsusi diqqət və qayğı ilə yanaşır və bizim digər şəhərlərimizdə də yeni müəssisələr istifadəyə verilir və onların inkişafı üçün addımlar atılır. Gəncə Azərbaycanın ikinci böyük şəhəridir. Cənab prezident özü də qeyd etdi, artıq bir neçə dəfədir cənab prezident bura səfərlər edir, burada yeni müəssisələrin açılışında iştirak edir, asan xidmətlə bağlı biz orada gördük, eyni zamanda vaqonların təmiri ilə bağlı biz addımların atıldığını gördük və yol infrastrukturu ilə bağlı ümumiyyətlə bu şəhərdə həyata keçiriləcək digər layihələrlə də bağlı cənab prezident çox ciddi açıqlamalar verdi və hesab edirəm bu səfərdə yəqin ki biz toxunacağıq ən mühüm məsələlərdən biri də memorial kompleksinə bağlı planlaşdırılan işlərdir ki 4 hektar olan bir ərazidə böyük bir kompleksin inşa olunması nəzərdə tutulur və buna paralel olaraq da davamlı olaraq Gəncənin inkişafı üçün addımların atılması nəzərdə tutulur. Yəni burada bugün qarşıda duran əsas hədəf və məqsədlərdən biri də əhalinin işlə təmin olunması məsələsidir ki, buna da uyğun olaraq müvafiq tapşırıq və tövsiyələr verildi. Aydındır. Ceyhun müəllim, siz də qeyd etdiniz ki, memorial kompleksinin təməl qoyma mərasimində iştirak etdi cənab prezident. Burada binalar, dağıdılan binalar olduğu kimi qalması nəzərdə tutulur. Ümumiyyətlə, bax, bugün erməni vəhşiliyinin dünya ictimaiyyətinə çatdırılması istiqamətində görülən işləri necə qiymətləndirirsiniz? Mən hesab edirəm ki, bu çox vacib bir məsələdir və biz bunu cənab prezidentin siyasətində çox açıq görürük. Özü də bir neçə dəfə qeyd edib ki, biz gələcəyə baxmağı bacarmalıyıq, amma tarixi də unutmamalıyıq. Yəni, biz 1905-18-ci illərdə bizdən asılı olmayan səbəblərdən həmin dövrü diqqətlə təhlil edə bilmədik. Onların xatirəsini hər zaman yaşada bilmədik. Sonrakı dövrdə 92-ci illərdə yenidən Xocalı soyqırımı törədildi və bugün bizim xalqımızın qarşısında duran əsas vəzifələrdən də biri odur ki, bizim xalqımız bu faciələri unutmasın. Belə bir məşhur fikir var ki, tarix o zaman təkrarlanır ki, ondan nəticə çıxarılmır. Bəli, biz bugün gələcəyə baxırıq. Bugün biz Ermənistanla münasibətlərimizi normallaşdırmaq istəyirik. Amma bununla yanaşı biz ermənilərin bizim başımıza gətirdikləri müsibət və faciələri unutmamalıyıq. Çünki biz elə bir millətlə qonşuyuq, bir regionda yerləşirik ki, onlar hər zaman bu kimi faciələri törətməyə hazırdırlar. Çünki onların ideologiyasında var. Və bax, bu baxımdan Gəncədə 4 hektarlıq ərazidə belə bir kompleksin tikilməsi çox önəmlidir. Və ən önəmli məsələlərdən də biri bu vəhşiliklərin, dağıntıların olduğu kimi saxlanılmasıdır. Bəli. Yəni, biz orada hansısa bir abidə də qura bilərdik və bunu tərənnüm edə bilərdi. Amma biri də var ki, xarici qonaqlar gəlir və o vəhşiliyi, o qadağan olunmuş silahlarla dağıdılmış evləri, binaları görür və onun bir avasta şahidi olur. Bugün bizim qarşımızda duran digər bir vacib vəzifə də erməni vəhşiliyini dünya ictimaiyyətinə çatdırmaqdır. Çünki ermənilər iddia edirlər ki, onlar sülhsevərdilər, onlar humanistdirlər, güya Azərbaycan onlara qarşı təcavüz həyata keçir. Amma biz bu kimi faktlarla göstəririk ki,
terora məruz qalan, vəhşiliyə məruz qalan Azərbaycan xalqıdır və biz inanırıq ki, tezliklə burada böyük bir kompleks inşa olunacaq və davamlı olaraq Azərbaycana səfər edən xarici qonaqlar buraya da gedərək erməni vəhşiliyinin bir daha yaxından şahidi olacaqlar. Cüyü müəllim, söylədiniz ki, biz həqiqətən də bugün erməni vəhşiliklərini bütün dünya ictimaiyyətinə çatdırmağa çalışırıq. Çünki reallıq budur. Lakin düşmən tərəfi hər zaman olduğu kimi təqzib edir ki, biz belə deyilik. Siz necə? Dünya səsimizə səs verirmi? Ümumiyyətlə, belə gördüyümüz odur ki, və mən düşünürəm ki, bu tarix boyu belə olacaq. İkili standartlar, ədalətsiz yanaşma bugün də var. Siz baxın, mən sizə tam əminliklə deyirəm, ermənilərin bizə qarşı etdiklərinin bir 10%-in biz onlara qarşı eləsəydik, bütün dünya ayağa qalxmışdı. Baxın, 10 min kvadrat kilometr ərazini dağıdıblar. Hər şeyi daşıyıblar. Məscidləri söküblər, kilsələri dağıdıblar. Bizim nə qədər insanımızı məhv ediblər. Xocalı soyqırımını törədiblər. Daşaltıda hansı hadisələr baş verib. Kəlbəcərdə, digər yerlərdə, Cəbrayılın özündə, daşbaşı əməliyyatında bizim nə qədər mərdoğullarımızı onlar qətlə yetiriblər. Yəni, bugün reallıq odur ki, dünya hələ də ədalətsiz mövqeyini nümayiş etdirir. Bir sıra hallarda burada xristiyan təəssüb keçdiyi də öz rolunu oynayır. Erməni diasporasının apardığı bir təbliğat var. Amma biz bütün bunlara baxmayaraq, öz təbliğatımızı aparmalıyıq. Bu vəhşilikləri ifşa etməliyik. Və hesab edirəm ki, vətən müharibəsində qələbədən sonra biz bu istiqamətdə bir xeyli uğur əldə etmişik. Məsələn, siz özünüz də gördünüz ki, dəfələrlə diplomatik korpusun nümayəndələri, ayrı-ayrı ölkələrin parlament demək üzvləri, müxtəlif dövlət qurumlarının nümayəndələri Gəncəyə səfərlər edirlər, Bərdəyə bizim səfər edənləri gördük. Qarabağa tez-tez gedirlər. Artıq bu qonaqlar özləri bu vəhşiliyi görürlər və öz ölkələrinə məlumat verirlər. Hesab edirəm ki, bu istiqamətdə biz xeyli məsafə qət etmişik. Amma bu təbliğat, bu iş sistemli və davamlı olmalıdır. Və bugün görünən odur ki, Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan bunu aparır və aparacaq. Düzdür, onlar bəzən özlərini karlığa qoyurlar, körlüğa qoyurlar, sanki onlar görmürlər, sanki burada, yəni, heç bir hadisə baş verməyib. Yəni, biz neçə ölkənin, beynəlxalq qurumun bizim azad etdikdən sonra o vəhşicəsinə dağıdılmış şəhərlərlə bağlı bəyanatına şahid olduq. Amma biz yenə çalışmalıyıq, təbliğatımızı aparmalıyıq, qonaqları gətirməliyik. İnanıram ki, zamanla uğurlarımız daha böyük olacaq. Aydındır. Cəyum əlim, müsahibə zamanı diqqət çəkilən məqamlardan biri də Rusiyanın erməni faşist Qaregin Nijden haqqında filmin yayılmasının dayandırılması ilə bağlı oldu ki, mən istədim bu kontekstdən yanaşaq məsələyə. Ümumiyyətlə, necə düşünürsünüz? Bu kontekstdən yanaşsaq, bugün yürütdüyümüz xarici siyasəti necə şərh edərdiniz? Ümumiyyətlə, bu siyasətdə Cənab Prezidentin xüsur rolunu qeyd etmək lazımdır. Müsahibədə də Cənab Prezident dedi. Bugün reallıq odur ki, erməni millətçiləri maskalanıblar. Yəni, bugün bunlar dünyanın ayrı-ayrı ölkələrində müxtəlif fəaliyyətləri həyata keçirirlər. Amma ümumən götürdükdə isə bunların fəaliyyətinin ana xəttini faşizm ideologiyası təşkil edir. Yəni, digər xalqlara qarşı nifrət, digər xalqlara qarşı dözümsüz münasibət və zaman-zaman Cənab Prezident bunu ifşa edərkən biz müxtəlif reaksiyaların şahid olurduq. Özü də qeyd etdi. Mən hesab edirəm ki, xüsusiyyədə Cənab Prezidentin Orta Asiyada keçirilən tədbirdə çıxışı, Ermənistanı ifşa etməsi, orada başqa dövlət rəhbərləri də vardı. Bu, ümumi Ermənistanın o maskasının yırtılmasına öz ciddi təsirini də göstərdi. Yəni, əslində, o bəyanatdan sonradakı dövrlərdə də ermənilərin addımlar atmaları, yəni,
Nicdə ilə bağlı heykəlin Ermənistanda qoyulması, bilirsiniz ki, Qarabağda bunu etmək istədilər, dünyanın ayrı-ayrı yerlərində etmək istədilər. Azərbaycan bunu ifşa elədi. Və Azərbaycan bir daha dünyaya göstərdi ki, bu ideologiyanın arxasında faşizm durur, digər xalqlara dözümsüz münasibət durur və əlbəttə Moskvada xüsusilə də faşizmin hücumuna məruz qalmış bir dövlətin vaxtıyla paytaxtı olan faşistlərin çoxlu sayda qətlə yetirdiyi bir ölkənin ərazisində belə bir tədbirin kesilməsi bu yol verilməzdi. Yəni Nicdə kim olubdu? Bu faşizmin təbliğatçısı və dəstəkçisi olub və bugün bu gedir Rusiya, hansı ki faşizmdən uzun müddət əziyyət çəkib, nə qədər itkiləri olub, gedib orada, siz baxın, Moskvanın mərkəzində belə bir filmi xəlvətcəsinə keçirmək istəyir və bunu erməni diasporası həyata keçirir, Moskvadakı Ermənistanın diaspora rəhbərliyi keçirir. Yəni, baxın, nə qədər bunlar simasız və bir elə bir siyaset hayatı geçirirler ki, yani sen gidip orada faşizm təbliğatçısı olan bir şəxsi ideal bir şəxsiyyətə çevirmək istəyirsən və bunu təbliğ edirsən və bunu da başqa ölkənin paytaxtında həyata keçirsən və çox yaxşı oldu ki, Rusiya bunun qarşısını aldı və həmən film dayandırıldı və hesab edirəm ki, ermənilər də bundan sonra bu kimi addımları daha diqqətlə atacaqlar və baş verən hadisələrdən nəticə çıxaracaqlar. Çünki əslində onların məqsədi bu təbliğatı davamlı aparmaqdır. Bir gün bir kinoteatrda, bir gün bir kinoteatrda, bir gün bir şəhərdə. Amma Azərbaycan bunu ifşa etdi və Rusiya tərəfi də bunun qarşısını tamamilə aldı. Yenə də öz arzularına çata bilmədilər, belə deyək. Ceyhun bəyim, həqiqətən də sizinlə daha bir önəmli günə rəfəsində görüşürük. Sabahlarım, inşallah, belə deyək ki, Gənclər günüdür. 1997-ci ildə Ulu Öndər Heydər Əliyev tərəfindən elan olmuş Gənclər günü gəncliyimizə göstərilən diqqət və qayğının təcəssümüdür və hər zaman Ulu Öndər söyləyirdi ki, bizim gələcəyimiz gənclərimizdən asılıdır. Bu kontekstdən yanaşaraq, ümumiyyətlə, bugün gənclərimizin, ölkəmizin ictimai siyasi həyatındakı yerini və rolunu necə xarakteriz edərdiniz? Öncə qeyd edək ki, ümumiyyətlə, mən hesab edirəm, dünyada gənclərlə bağlı ən uğurlu siyasət quran ölkələrdən biri Azərbaycandır. Siz qeyd etdiniz, hələ illər öncə Ulu Öndər Heydər Əliyev bu istiqamətdə çox mühüm addımlar attı və 2 fevralı Azərbaycan Gəncləri Günü elan etdi. Və o, həmin dövrdən, onun dərin vaxtından başlayaraq gənclər siyasəti strategiyası müəyyənləşdirildi və çox vacib, mühüm addımların biz atıldığına şahid olduq. Ümumiyyətlə, Ulu Öndərin fəaliyyətində gənclərə diqqət və qayğı həm Sovet dövründə, həm müstəqilliklərində hər zaman böyük olub və gənclər gələcəyin idarəçiləridir. Gələcəyin müxtəlif sahələrdə liderləridir. Yəni, o baxımdan gəncliyə hər zaman Azərbaycan xüsusi önəm verib və bu siyasəti sonraki dövrdə Cənab Prezident İlham Əliyev çox uğurla davam etdirdi. Bugün Azərbaycanda gənclərə diqqət var. Çoxlu sayda gənclər təşkilatı fəaliyyət göstərir. Ayrıca Azərbaycanda Gənclər Nazirliyi var, hansı ki gənclər siyasəti ilə məşğuldur. Son illər bir çox gənclərimizin rifah halının yaxşılaşdırılması ilə bağlı addımlar atılıbdır, mükafatlandırılıbdır gənclər. Yəni, bugün Azərbaycan gəncliyi üçün bütün addımlar atılır, yəni onların inkişafı üçün, onların daha da irəli getməsi üçün. İndi mən tez-tez regionlara gedirəm. Baxın, Azərbaycanın çox yerində ayrıca gənclər evi var. Burada çoxlu dərnəklər var, kurslar var. Yəni, əslində, gəncliyin inkişafı üçün dövlət bir çox addımlar atır. Təhsil məsələlərində gənclərin təhsili üçün müəyyən güzəşlər tətbiq olunur. Maddi, sosial rifahı o qədər yaxşı olmayan insanlarla bağlı bəzi addımlar atılır, işlər görülür. Yəni, bütün bunlar onu göstərir, onu deməyə əsas verir ki, Azərbaycana çox uğurlu bir siyasət həyata keçirir. Və hesab edirəm, burada gənclərimizin də üzərinə çox böyük vəzifə düşür. Yəni, mən bu prosesin içindəyəm. Məsələn, qeyd etdiyi gənclər fondu var bizdə. Gənclərin layihələrini maliyyələşdirir. Gənclər çoxlu sayda xaricə göndərilir. Kariyerə mərkəzləri qurulub.
yay-qış məktəbləri keçirilir. Yəni, gəncliyin inkişafı üçün, dövlət qayğısı ilə tam əhatə olunması üçün bütün addımlar atılır. Və hesab edirəm ki, burada gənclərimizin də üzərinə çox böyük vəzifə düşür ki, onlar dövlətin yaratdığı bu şəraitlərdən düzgün istifadə etsinlər. Yəni, nəzərə almalıdırlar ki, gələcək idarəçilər onlardır. Cənab Prezident Şuşada olarkən çox vacib bir məqama toxundu ki, yəni 2003-cü ildə Cənab Prezident Azərbaycanın prezidenti seçildi və həmin dövrdən olan gənclik sonraki dövrdə Qarabağdakı müharibədə bizim qələbəmizi təmin etdi və bu da onu göstərir ki, bizim ölkəmizdə gənclərin milli mənəvi dəyərlərimizə sadiq, vətənpərvər ruhda yetişməsi üçün də addımlar atılır və biz inanırıq ki, Azərbaycan gəncliyi biliklidir, savadlıdır, öz məsuliyyətini dərk edir. Və Cənab Prezident özü qeyd etdiyi kimi, yəni o üzərinə düşəni etdi, tarixi missiyanı yerinə yetirdi. Artıq gələcək nəsil, bizdən sonraki nəsil bu missiyanı davam etdirməlidir. Azərbaycanı daha da inkişaf etdirməlidir, daha da böyük uğurlara doğru irəliləməlidir. Sözün həqiqi mənasında 44 günlük vətən müharibəsində biz gənclərimizin nə qədər vətənpərvər ruhda böyüdüyünün şahidi olduq. Ceyhun müəllim, yeri gəlmişkən, bugün fevral ayının 1-i qış tətilindən sonra Milli Məclis işinə start verdi. İlk plenar iclas keçirildi. Qarşıda duran hədəflər hansılardır? Bəli, bugün artıq ilk biz iclasımızı keçirdik. Yəni, bu iclasda da artıq gündəlik hansı qanunlar demək müzakirə olunacaq, onunla bağlı dinləmələr oldu, tədbirlər planı hazırlandı və bizim həmkarlarımız da yeni qanunlarla bağlı öz təkliflərini bildirdilər və Sahiba xanım da orada çox geniş bir çıxış elədi və xüsusi qeyd etdi ki, bu sesiya, bu iclaslar çox maraqlı olacaq və çox bir çox qanunlar bizi gözləyir. Yəni, biz artıq bugün bir neçə qanunla bağlı dəyişikliklərə səs verdik, mühüm qərarlardır. Eləcə də növbəti aylarda bir çox mühüm qanunların qəbul edilməsi, onlara əlavə və dəyişikliklərin edilməsi nəzərdə tutulur. Xüsusilə də burada qeyd etmək lazımdır ki, ali təhsil haqqında qanunun bu sesiyada müzakirəyə çıxarılması planlaşdırılır və hesab edirəm ki, bu çox önəmli bir məsələdir. Və bir də artıq bilirsiniz ki, növbəti günlərdə Sahiba xanımın rəhbərliyi ilə Azərbaycan nümayəndə heyəti xaricə səfərə gedəcəklər Baltikyan ölkələrə. Yəni, biz bugün artıq bu 6-cı çağırışda parlament diplomatiyasının çox uğurla həyata keçirildiyinin şahidiyik. Yəni, Azərbaycan həqiqətlərinin təbliği, erməni vəşiliniz ifşası istiqamətində də parlament çox ciddi işlər görür. Yəni, burada həm qanunvericiliyin təkmilləşdirilməsi, yeni qanunların hazırlanması, eyni zamanda mediyana sıx işləmək, mətbuata müsahibələrin verilməsidir. Yəni, ümumilikdə götürdükdə isə bu sesiyada da Milli Məclisi gərgin bir iş qrafiki gözləyir və bizim həmkarlarımız da artıq bu prosesi hazırdırlar və bugünkü qeyd etdiyim kimi iclasda da çox əhəmiyyətli və vacib təkliflərin biz səsləndirildiyinin bir daha şahidi olduq. Ceyhun müəllim, yeri gəlmişkən bugün plenar iclasda Şuşa bəyannaməsi qəbul olunub. İstərdim bununla bağlı məlumat verəsiniz. Bəli, bilirsiniz ki, ümumiyyətlə vətən müharibəsindən sonrakı dövrdə bizim Türkiyə ilə əlaqələrimiz yeni bir mərhələyə qədəm qoyub, yeni inkişaf mərhələsinə qədəm qoyub. Biz davamlı olaraq Türkiyə ilə əlaqələrimizi inkişaf etdirir və bu Şuşa bəyannaməsi ümumiyyətlə Azərbaycanın gələcəyi üçün çox strateji əhəmiyyət daşıyan bir sənəddir. Eləcə də Azərbaycan-Türkiyə əlaqələrinin daha da inkişaf etdirilməsinə töhfə verən bir sənəddir və bugün Milli Məclisdə artıq bu təsdiq olundu. Yəni, bir dəfə müzakirə olunaraq, yəni təlimata uyğun olaraq biz artıq onu səs verdik və təsdiq olundu. Bu, çox bir şərəfli tarixin bugün biz şahidiyik. Sahiba xanım, bizim digər deputat həmkarlarımız da bu məsələyə toxundu ki, bu tarixi günləri biz yaşayırıq. Yəni, biz
bunun arzusunda olmuşuq. Vaxtı ilə bizə Türkiyə ilə əlaqələri inkişaf etdirmək imkan vermirdi. Amma bugün Azərbaycan və Türkiyə artıq strateji müttəfiqliyə qədəm qoyurlar və burada təhlükəsizliklə bağlı məsələlər var. Burada bir-birinə dəstəklə bağlı məsələlər və hesab edirəm ki, həqiqətən də çox mühüm bir sənəd qəbul olundu və xüsusilə də Şuşa bəyannaməsi, Şuşanın adının onun üstündə olması da bu bəyannaməyə ayrıca bir güc verir və biz inanırıq ki, Azərbaycan-Türkiyə əməkdaşlığı irəlidəki günlərdə daha da inkişaf edəcək, iki xalqın daha da bir-birinə yaxınlaşmasına öz tövbəsini verəcək. İnşallah. Təşəkkür edirik. Sağ Çox sağ olun, Ceyhun Hanım. Sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Bugün studiyamızda ölkə gündəmini Milli Məclisin deputatı Ceyhun Məmmədovla müzakirə etdik. Sağ olun, əziz tamaşaçılar. Gələn görüşlərə dək.